Şəhid baş leytenant Cavid Səfərlinin doğum günündə xatirəsi əziz tutulub. Şəhidin təhsil aldığı 5 saylı orta məktəbdə keçirilən tədbirdə şəhidin ailəsi ilə bərabər məktəb kollektivi, şəhid ailələri, Cavidin sinif yoldaşları və sakinlər iştirak ediblər. Əvvəlcə şəhidlərin xatirəsi sükutla yad edilib. Çıxış edənlər şəhidlərimizin əbədi ehtirama layiq olduğunu bildirərək Cavidin valideynlərinə vətənimiz üçün gərəkli övlad böyütdüklərinə görə təşəkkür ediblər. Şəhidin şərəfli ömür yolundan danışılanlar bildiriblər ki, Cavid 1993-cü May ayının 31-də İmişli rayonunun Əliqulular kəndində anadan olub. 14 yaşında olarkən hərb sənətinə yiyələnmək üçün hərbi liseyə daxil olub. Daha sonra ali hərbi məktəbi bitirib. Cavid Səfərli 2019-cu ildən Azərbaycan Silahlı Qüvvələrinin sıralarında xidmətə başlayıb. Aprel döyüşləri ərəfəsində də Cavid qəhrəmanlıq nümayiş etdirib. Cavid 2020-ci il sentyabrın 27-sində Azərbaycanın ərazi bütövlüyünü bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Cəbrayılın, Hadrut qəsəbəsinin, Füzulinin və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə fəal iştirak edib. Oktyabrın 21-də Xocavənd döyüşləri zamanı Düdükçü istiqamətində qəhrəmancasına şəhid olub. Daha sonra məktəblilər tərəfindən hazırlanan ədəbi bədii kompozisiya nümayiş edilərək vətənpərvər ruhda şeirlər söylənilib. Qeyd edək ki, vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Cavid Səfərli ölümündən sonra vətən uğrunda igidliyə görə və Cəbrayılın azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Qubadlının azad olunmasına görə, Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Şəhidimizin ruhu şad olsun deyirik.